Salam. Sizdən xahiş edirəm. Bunu işıqlandırasız. Bütün dövlət orqanları görsün. Bu sosial yardım verirlər. Pensiya verirlər. Bu pensiyalar kim üçün verilir? Xəstə, şikast olanlara, sosial kimə verilir? İmkansız dolana bilməyənlərə, kasıflara, amma əksinədir. Mən bir övladımla Qaradağ rayonu Qobupak yaşayış kompleksində yerləşmişik. Bir uşaqdır, uşağım da xəstədir. Əqli geriliyi var, görmə zəifliyi var, gözü görmür, açqı ilə görür. Uşaq biraz məktəbə getdi, yazmağı, oxumağı belə bilir. Ancaq öz başına nəzarətsiz olmaz, həkim deyir, nəzarətsiz olmaz. Heç müəllim də tuta bilmədim ki, müəllim gəlib evdə dərs keçsin. Apardım bir dənə psixoloqa, baxdı, dedi, yox, bu özün dəli, dəli olmalıdır ki, buna gəlib. Dəli olana dərs keçərlər. Bu harada görünüb belə? Dəli olasın, gəlib sənə dərs keçsinlər. Bu dəli deyil, sadəcə əqli geriliyi var, yaşlarından geridir. Özün apara bilmir. Və mən sizdən xahiş edirəm. Özüm 2 saylı psixoterapiya xəstəxanasına getdim. Orada da baxan olmadı, götürmədilər. Uşağı məşrəqi göndərirdilər. Mən qoymadım, istəmirəm. Bu uşaq orada yatmalıdır, əlillik almalıdır. 2 saylı psixoterapiya xəstəxanası götürmür, başından eləyir. Və mən sizdən xahiş edirəm, mənə kömək eləyəsiniz. Kömək eləyəsiniz ki, bu uşağın sosialına görə sosial yardım verilsin, pensiya buna düzəldilsin. Sizdən artıq dərəcədə xahiş edirəm, kömək eləyin. Özüm gedib uşağı nəzarətsiz qoyub gedib işləyə bilmirəm. Çox sağ olun, çox sağ olun ki, sizin kimi belə yaxşı insanlar var və mən sizdən xahiş edirəm, bunu işıqlandırın, bunu yayın, bütün Sahil Babayı və onun yanında, ətrafında olanlar, hər kəs görsün, görsün ki, belə əlil, şikast bir uşaq, sosial yardım verilmir, pensiya verilmir, acından ölməliyik. Çox sağ olun.